Hamıya salam. Mən Məmməd Rüstəmzadə. Am, Neçə vaxt tapıb yeni videolar hazırlaya bilmirdim. Bu gün mən əv əvvəlki, yəni bundan öncəki tutorialda bildirmişdim ki, PHP haqqında məlumat veriləcək, PHP yəni PHP-dən artıq giriş olunacaq. Lakin hələ ki onu gələn dərsə saxlayıram. Bu dərs saymaya sadəcə olaraq bu videoda sadəcə çalışma həll eləyəcək. Yəni nə çalışması? Hansısa bir saytın, hansı ki mən artıq tapmışam. Məsələn, bu sayt deyil, bu şəkildə hal-hazırda. Yəni sayt bunu nəyə görə seçmişəm? Bu div var. Buna görə ən çox, yəni bu yaşıla görə yəni bunun pozisiya verilməsi çox maraqlı bir şeydir. Yəni ona görə vermişəm. Və bu saytı qurmağa çalışacağam. Yəni qurduğum bu çalışmada biraz məlumat da verim. Yəni nəyin nə olduğunu. Amma siz əgər kimsə bunu görürsə artıq, yəni pauza verib ilk öncə özü çalışa bilər ki, yəni burada olanları etsin. Əgər yox görürsüz ki, alınmır, heç bir problem yoxdur. Başlayaq. Burada yazılan print.php yazılıb burada. Yəni PHP deyirəm, PHP ingilis dilində. Nəzərinizə çatdırım bir daha ki, alman dilində təhsil alıram. Yəni alman dilində olduğuna görə öyrəşmişəm yəni bu tərz danışmağa. Artıq kompüteri də ingilis dilinə keçirtdim ki, yəni biraz o alman danışıq tərzini aradan götürüm. Bu dərsdə yəni bu print PHP-nin olmağının heç bir yəni bizim dərsə aidiyyatı yoxdur. Biz sadəcə olaraq HTML faylından istifadə edəcəyik və print yox, index HTML yazacağıq. Gələcək dərslərinizdə məsələn izah eləyəcəm ki, print məsələn PHP faylının daxilində biz HTML rahatlıqla yaza bilərik. Sadəcə nəzərimizdə olmalıdır ki, əgər PHP-yə aid bir şey yazırıqsa, biz yəni həmin məqamda PHP tag açmalıyıq. PHP tagının necə açılması falan o barədə gələn dərslərimizdə məlumat verəcəm. Yəni dərslərdə, sırf dərslərdə çalışma bölməsində yox. Gəlin belə nəzərinizə çatdırım. Çalışma bölməsi və dərslər. Bu çalışma bölməsidir. Və çalışma bölməsində Henry Miller, yəni bu yazıçıdır, Amerikan yazıçıdır. 1890 neçənci il idi, səhv etmirəmsə. 1890-cı ildə, 91-ci ildə anadan olub, 1980-ci ildə vəfat edibdi. Haqqında məlumatım budur. Yəni bu da Wikipediadan bir damcı, yəni burada oxuduğumdur. Kitabları var. Oxumamışam. Mən adətən audio kitabları sevirəm. Çünki oturub saatlarla bir kitabı vərəqləyib oxumağı sevmirəm. Nə bilim, yəni kimsə deyə bilər ki, yaxşıdır falan. Mən belə yəni sevirəm. İndi isə keçək əsas məsələlərə. İlk öncə nəzərinizə çatdırım. Burdan başlayaraq, yəni əgər mausu görürsünüzsə, burdan başlayaraq kontaq və yaxud da ki, bu Valentin nə qədər bu şəkildir, bu yaşıl divdir. Burada olan da şəkildir və şəklin üzərində linklərdir. Bu da linklərdir. Burada da şəkillərdir. Linklər yaradılacaq, lakin linklərin üzərinə klik edib hansısa bir sayta keçid olmayacaq. Yalnız yəni göstəriləcək. Bu aşağıda olan da divdir. Burada divdir. Bunun daxilində olanlarsa sadəcə bu şəkil və burada da qısa bir sayt haqqında məlumat deyək. Yetərincə köhnə saytdır, görürsünüz 2005-ci il. Lakin maraqlı sayta oxşuyur, belə deyim. Hələ ki bunu etmək bacarsınız, yəni sizin özünüzə bir faydadır. Başlayaq. İlk öncə şəkilləri axtarın. Məsələn, məcbur deyil bu şəkil. Yəni mən indi göstərəcəm hansı şəkildən istifadə edirəm. Yenə də HTML tutorial papkamda çalışma yazmışam. Çalışmanın daxilində artıq faylları yaratmışam. Index.html, style.css və həmin o
şəkil, lakin məndə belə bir şəkil olacaq. Məsələn, belə maraqlı bir şəkil. Bu index faylıdır, bu isə style faylıdır. Bunların daxilində heç nə yazmamışam. Lakin bir dənə bu link əlavə olunub, hansı ki style faylını buna bərkidir ki, biz style istifadə edib buna style verək. Bunu yazandan sonra hansı ki link real style sheet ref style css ref yəni hansı faylın hardadır, yəni qovluq da daxil olmaqla hansı fayldır, faylın tipi və style sheet yəni style elementləri belə deyim. Və bunun daxilində ilk öncə yoxlayaq ki, bizim bu style'ımız birləşikdir yoxsa yox. Background color veririk, yəni arxa fon. Rəngləri məndə yəni artıq yazır, bu PHP Storm'dur. Və arxa fon rəngi artıq göstərdi və demək ki, bizim style faylımız artıq mövcuddur. Biz bu rəngi yox, məhz bu rəngi almaq istəyirik. Bunun üçün mənim color pick from page var və artıq yəni göstərim. Gəlirik bura və kopyalandı. Artıq bura əlavə edirəm. İlk öncə margin 0 və padding 0 etməliyik. Mən yəni etməyə də bilərsə mən eləyirəm. Yəni ki, buradan və yaxud da buradakı bu yox, buradan yəni xırda məsafələr olmasın. Yəni o body özü avtomatik həmin o məsafələri yaradır. Mən o məsafələrin yaranmağını istəmirəm. İndi isə gəlin ilk öncə əsas div yaradaq, hansı ki həmin o divin daxilində hər şey yazılacaq. Bunu nəyə görə eləyirəm? Bu gördüyünüz bu şəkil və yaxud da bu ortada olanın tam ortaya oturması üçün bizə lazım olan əsas şeylərdən biridir. Və bunun vasitəsilə biz çox rahatlıqla bunu ortaya salacağıq və gələcəkdə də bir problem yaşamayacağıq. Belə olmayan halda div adətən biraz ortada olandan sonra bəzi brauzerlərdə qaçır, yerini itirir falan. Gəlin buna main container adı verək və bunu main container yazaq. Keçən əgər dərslərimizə nəzər yetirmişsə, mən demişdim ki, burada çıx yazanda bəzən problemlər yaşanır. Amma həmişə yox. Yəni mən bu problemi yaşamışam, amma həmişə olmur. Bu problemi yaşamışam JavaScript-də, bu problemi yaşamışam PHP-də, lakin həmişə olmur. Yəni nəzərinizdə olsun. Çox nadir hallarda olur, amma olur. Görsəz ki, nəsə alınmır, dəyişin, bunu yoxlayın. Yəni bunu yoxlamağa dəyər ki, nəsə işləməyəndə devsi aşağıdan verin və yoxlayın. Və həmin bu divə width 100% veririk. 100%. Height veririk. Buna da 100% verək. Bunun daxilində olacaqlar. Hələ ki sonra yazaq. Float veririk left və keçək daxilində bunun başqa bir div yaradaq. Hansı ki buradan bura qədər olacaq divdir. Gəlin ilk öncə bu divi yaradaq. Div class center adını center container qoyuram. Və buna center container buna width height verəcəm. Width yəni deyək ki 1200 olsa məncə yetərli. 1200 piksel. Aha. Background color verməmişik, height da verməmişik. Height gəlin verək 900 piksel, 980 piksel. Background color white.
və bum. Am, 980 olmasın, 950 olsun məsələn. Bu adətən bu yuxarıda bu gələn nəyə görə gəlir? Mən yəni Mac-da Command R düymələrini bastıram. Nəyə görə? Bu Swift proqramlaşdırmada artıq yəni hansı bir proqram yazandan sonra Command R-i vururuq. Yəni telefonda və yaxud da ki hazır virtual device-larda proqramın açılması üçün kömək eləyir. Ona görə yəni adətən gəlir, ona fikir verməyin. Bunu ortaya salaq. Margin left, auto, margin right, auto, margin right, auto və bəli, tam ortaya oturdu. Ölçülər də məncə normaldır tam olaraq. Gəlin keçək bu yaşılı yaratmağa. Yaşılın rəngini götürək. Əgər fikir versəniz, burada yuxarıda elə birinci yazılan RGB 108, 123, 28 yazılıb. O bizə əsas lazımdır. Yəni onu bir yerdə yazaq. 108 108 bitti. 108, 125, 29 olsun. Fərq etmir. 825, 29. Bunu bağladıq. Bu nədir? Bu style'ın daxilində kommentləşdirilmiş. Yəni sadəcə olaraq bunu bir hansısa bir yəni görüləcək iş kimi yox, yəni bunu ekranda göstəriləcək bir iş kimi yox. Sadəcə olaraq komment, yəni bir qeyd kimi, yəni bunu nəzərdən keçirir və bunu nəzərə almadan yəni işini görür. Biz bunu görürük, lakin bunu browser görmür. Yəni browserdə göstərir, lakin browser bunu yəni arxa fonda göstərir. Daxili fonda bunu göstərmir. Keçək ilk öncə divi yaradaq. Hansı ki həmin o yaşıl div olacaq. Adını yazıram green container və buna mən buna başlıq verməmişəm. Yəni bunun başlığını yazaq. Henry Miller. Başlıq olmayanda biraz narahat istəyirəm özümü. Henry Miller Gunner. Save. Bax görək. Bəli. Gözəl. Green container. Green container və bunu bura sürətlə gəlmək Ctrl+C, Ctrl+V ilə yaxud da Command+C və Command+V ilə həyata keçirilir. İlk öncə buna width veririk 100%. Bir dəqiqə. Mən bunu yenə bunun daxilinə saldım. Gəlin bu green containeri bunun daxilindən çıxaraq. Nəyə görə? Gəlin ilk öncə qalsın. Nəyə görəsini indi başa salım sizə. Width 100%. Height gəlin verək. Müvəqqəti olaraq 25 piksel. Padding top verək 5 piksel. Yəni yuxarıdan onun biraz içində olanı yuxarıdan 5 piksel aşağı salır. Padding top 5 piksel. Başqa nə qaldı? Background color. RGBA. Nəyə görə? RGB yazılmışdı bizdə yuxarıda və bu 108, 125, 29 var idi. A isə yəni bunun biraz belə açıq formada. Yəni burada bir arxa fon görünür. Məsələn, belə bir şey olmaz. Transparent deyirlər bunu ingilisdə. 0 və 1 arasında dəyişir. Mən buna 0.7 piksel, 0.7 ədədini verirəm.
Niyəsə işləmədi. Aha, niyə işləmədiyini deyim. Bunun pozisiyası bilinmir. Buna float versəm gələcək, lakin float niyəsə işləmədi. Green container bunun daxilindədirmi? Center green container. Background color'da nəsə səhv var dediyinə görə. Bəlkə rəngi tapmış, lakin rəngi tapması belə olmamalıdır rəngi tapmayanda. Background color RGB məncə rəngi tapmış. Belə eləyək, buradan sonra kopyalayaq və 107, 124, 28 107, 124 28 Ops. Yoxlasək, işləməyəcək. Yaddaşa verim saçım. Yazılışda nəsə səhv var, səhv etmirəm. Background color Çox qəribədir. Nəyə görə bunu saymır? Bəlkə vergülə görə. Bu adətən vergülsüz olur. Aha, qəribədir. Bəzən olur vergülsüz işləyir, bəzən olur vergülsüz işləmir. Qəribə. Və aha, gördüksə biraz rəngi açıldı. Bu ağ fonun üzərində transparent olduğuna görə biraz şüşə kimi olduğuna görə, yəni yaşıl şüşədə hesab edin, arxa fonu görünür. Fikir verirsə yaşıl, yəni bunun daxilində 100%-dir. Float vermişik. Float bizə burada yaramır. Biz buna position verəcəyik. Position absolute. Yəni belə deyim ki, yəni öz mövqeyini başlanğıcdan, yəni hardadırsa, oradan və ekranın son axırına kimi gedir, yəni. Buradan başlayır, ona görə ki, biz divin daxilində eləmişik. Biz bunu xaricinə çıxarsaq, görəcəksiniz ki, bizə həmin o green div gəlib çıxır. Gəlin buna indi margin top verək. Bizə lazım olan mövqeyə, məsələn, 250 piksel. Və məncə bu qədər yetər olur. Normaldır. Gəlin indi şəkili əlavə edək. Image, class, background, image, source, back. Ay. Bugün bütün günü. Bu nəyə görədir? Center, yəni buna ölçü verməmişik, bu cür görünür. Yəni indi biz buna ölçülər versək, tam bizə lazım olanı alacağıq. Biraz yazılışda ola bilər ki, adətən səhvlər falan elə. Yəni işdən gəlib, işdə də adətən Windows kompüterləri olur. Bizdə işdən gəlib sonra Mac-ın qarşısında oturub, yəni adam çaşır, biraz qəribə olur. Width verək 100%, height verək 350 piksel və bu orada. Bu şəkil ola bilsin ki, yəni tam ölçünü ala bilməmisiniz və sıxılmış olur. Ona siz pozisiyalar və yaxud da
object fit, yəni cover eləyirik. Heç bir dəyişiklik sizə görə olmadı, lakin bəzi şəkillərdə olur ki, yəni şəklin hündürlüyü çox yekədir və sıxılma əmələ gəlir. Çünki 350 piksellə 100%, yəni bu ölçülər uyğunlaşmır və sıxılma əmələ gəlir, çox belə bir şəkil əmələ gəlir. Səhv etmirəmsə position olmalıdır. Yox, position deyil. Align. Center. Yoxlayayım. Fərq etməz. Centerdə yarayır. Verməsəydi olar, versəydi olar. Yəni baxın, mən çıxardım bunu ən rahat sizə də. Yəni qarışıqlıq olmasın. Nəzərinizdə olsun, ölçü olanda, yəni object fit versəniz daha yaxşıdır, özdə cover. Daha sonra bunun daxilində yazı. Aha, yazı var, personal collection yazılıbdır. Gəlin həmin o yazını da biz verək paragrafın daxilində. Yəni ki, div yaratmaq ona ehtiyac yoxdur. P-class, gəlin adını verək, text ya da yazı. Text daha yaxşı olar, İngiliscə olsun. Personal collection yaddaşa verdik və bum. Burada padding top vermişəm, onu yığışdırsaq. Öncə daxilində oturacaq. Inspect. Fikir verirsinizsə bunda, yəni bu xəttlər, sarı xəttlər var, margindir. Biz o margini gəlin yox edək ki, bu bizə bunu qaytaraq. Bunun altından yazım ki, sonra axtarmaq çətin olmasın. Margin 0 verək. 0. Və tam olaraq istədiyimiz mövqeyini aldı. Textin rəngini color white verirəm. Margin left. Margin top yox. Margin 0 yox, margin top 0, margin bottom 0 edək. Və margin left'də məncə 500 piksel yarıyar mənə görə. Yəni mən istədiyimiz mövqeyini aldı. Yəni buradan bir balaca məsafədədir. Yəni buradan bir balaca məsafədə. Yəni lazım olan mövqeyini aldı. Yaddaşa verdik. Daha sonra gəlin bu menyunu yaradaq. Biz bu menyunu iki cür yarada bilərik. İlk öncə div yaradaq. Div class. Top menü. Çünki bizdə orada iki cür menü var. Menü. Və top menyunun daxilində ilk öncə top menyunun ölçüsünü verək. Top menu, width, use files, height, təqribi 50 piksel məncə yarıyar təqribi yəni. Background verməmişəm, bilmirəm. Əla. Buradan bir balaca ara var. O aranı məncə şəkil verir ya da indi baxacağım. Float left məncə onu yox eləyəcək. Məncə. Yox etmədi. Inspect edək. Baxaq görək buna. O aranı verən nədir? Çox qəribədir. Məncə buna float vermək sonunda. Float left ikisinə də versək daha yaxşıdır şəkildə də. Ona görə də float left. Float left. Okay.
və uyğundur. 50 piksel bəs eləyirmi? Bunu da bəs edir. Yoxsa 40-a salaq. Razılaşma oldu 40-a. 40 verdik. Əla. Background-u yığışdıraq. Bizə lazım deyil. İndi isə bu menünün daxilində olanları biz iki cür verə bilərik. UL-lə verə bilərik və yaxud da link-lə. UL-lə verəndə sonra bunu bu pozisiyaya salmaq biraz göstərim ən yaxşısı. UL-lə verək. Bu tamam başqa bir növdür. Linklər yazıram bunun adını və yaxud da ingiliscə hər şey yazaq. Links ya da URLs. Və bunun ilk öncə URL-si göstərim. URLs. URL-sin daxilində UL yazılır və bu UL-in daxilində biz linklər verməliyik. Hansı ki link-in, yəni link o demək deyil ki, yəni burada mütləqdir ki, yəni link olmalıdır. Bunun daxilində istədiyiniz yaza bilərik. Yəni bu listdir. Link deyil, list. UL list. UL-ı bilmirəm. L-ini isə dəqiq bilirəm ki, listin mənasındadır. Yəni bunun daxilində gəlin biz burada neçə ədəddir? 1 2 3 4 5 5 ədəd 2 3 4 5 və menü 1 menü 2 3 4 5 4 3 2 daşa veririk və belə bir şey əmələ gəlir. Biz bunu ilk öncə yox eləməyi göstərim sizə. URL-sı yəni ilk öncə gəlin qara nöqtələri yox edək. Qara nöqtələri yox eləmək üçün keçirik URLs yazırıq və daxilində olanı yazırıq. Yəni URL-sin daxilində list var. Və URL list decoration olmalıdır. Səhv eləmirəmsə. Bunda deyil dəqiq. Yox, style onda. Style non. No, yəni bunu yox etdi. Margin veririk 0 piksel və yaxud da 0 dəxli yoxdur. Padding veririk 0 buna da ki, yəni bizə narahatçılıq yaratmasın. Və daha sonra margin lazım olacaq. Float left veririk. Neyse gördünüz, yəni bunlar oturdu. Margin left məsələn aralarındakı məsafə yox, ehtiyac yoxdur. Nəyə görə indi başa salacağım. Width verək ən yaxşısı. Bunların arasında 200 piksel olsa 5 ədəddir və bizdə olan da uzunluq 1200-dür. 1200-ü bölürük 5-ə. Haradasa 240 piksel. Hər burada olana 200 yox 240 piksel və mən bir dənə oturmalıydım. Bunların arasında hələ olduğu məsafə biraz da olacaq. 235 oturmalı. 230 əla. Gəlin background color verim. Daha aydın seçilsin. Background color fikir verdinizsə burada ara var. Bu aranı bizim bu UL-lər yox, UL verir. Yəni bu UL. Hansı ki bu UL-dir və o padding verir daxildən. Biz onu URLs adlandırdıq və onun paddingini yığışdırırıq. 0. Margini yığışdırırıq. 0 və indi görəcəksiniz ki, tam olaraq istədiyimiz pozisiyanı gəldi, aldı. Və listin daxilindəki padding qalsa yaxşıdır. Və bunu 240 pikseldə etdik. Əla. İstədiyimiz yəni tərzdə etdik. Və text burada fikir verirsinizsə, yəni sağdan başlayır. Biz də bunu edək. Text align verək. Text align
right və color white, color white və bir balaca elə bil sağ tərəfdən məsafə olsa daha yaxşı olar. Padding right təxmini bir 5 piksel edək. Baxaq görək necə bir şey alındı. Gəlin bunların hamısında ayrı-ayrı style açaq, rənglərini dəyişək deyə. Background color və bu background color hamısında olmalıdır ki, bir də ayrıca bunlara yəni class verməyin mənası yoxdur, sadəcə olaraq daxillərində style verirsiniz. Bunların da style'ını rahatlıqla vermək olur, style child verib, style da bəli child'la, amma mən yəni onu edənə yaxşısın bu yolla edirəm. Bu kopyaladı, color'ını əlavə etdik, keçdik. Bu çox gözəl bir funksiyadır. Bu funksiyanı sevmişəm. Belə, yəni rəngləri rahatlıqla, çox rahatlıqla, yoxsa mən əvvəllər bunu bilmirdim, yəni çox əziyyət çəkirdim mən bunu rəngi tapana falan. Çox dəhşət pis adam yorulurdu. Kontakt. Baxaq. Əla. Məsafələr də çox gözəldir. Yəni məsafənin olmağı. 5 hərəsinə hesablayın. 5 ədəddir və hərəsinə 5 piksel verilib. 240-dan 25-ə çıxırıq. Yəni 5 vur 5 25-dir. 240-dan biz 25 çıxırıq və 215 yazırıq bura ki, bu tam otursun, yəni bunların arasında. Çox oldu. Mən dedim, bəs eləyəm. Onda 230 verək, görək bəlkə. Olmadı. 235-dir bəlkə. Onda belə çıxır ki, bu hərəsinə bu məsafəni 10 da artıraq. Biz 5 yox, 15 yazaq. Görək, belə necədir. Əla. 15 çıxaq, onda 240-dan mən 240-dan 15 çıxmalıdır. Əla. Bunların adlarını yazaq. Biografi falan yazılıbdır. Biz bu menü yazılanı linkin daxilində verməliyik. Çünki bunlar linklər və artıq demişdim, link olacaq. Və həmin o linki biz sadəcə olaraq DS yazırıq ki, yəni heç bir sayta keçid eləməsin. Yəni olduğu yerdə də qalsın. Yəni oturduğun yerdə. Əlavə bir səhifəyə keçmək, hələ ki mənası yoxdur yaratmağın. Menü 4. Kopyalayırıq, bura kopyalayırıq. Okey. İndi rənglər falan dəyişəcək, onu da indi həll edəcək. Where else? Text decoration, none. Yəni həmin o linklərin altından xətt olmağını istəmirəm. Text decoration, none. Background color white verəcəm və artıq istədiyimiz tərzə alırıq. Width verək ki, tam 100% olsun. Çünki ola bilsin, yəni çox, yəni adam var ki, float, left, görək necə alınacaq. Aha, float left verəndən sonra, yəni istədiyimiz ölçünü alırıq.
Biraz lean'in height'ını artıraq. Height 40 piksel bence bəs edər. Biraz ortaya çəkək daxilində olanı. Bunu necə etsək daha yaxşı olar? Gəlin 40 yox 35 piksel yazaq və 5 piksel yuxarısından verək paddingi. Padding top 5 piksel. Bəs eləyəcək məncə. Bəs eləmədi. 30 10 piksel. Əla. Super. Çox gözəl. Bir problem də var ki, yəni bunun nazikdir. Hələ də nazik xətt kimi görür özünü. Biz onu bir problem olacaq ki, padding top verəndə biz buradan başlayacaqsa, buradan aşağıya, bura kimi, yəni menu belə, yəni barmaq işarəsi gəlir. Yəni barmaq əl işarəsi, o iki barmaq da var. Yəni o ancaq bu menu yazısının başlanğıcından olacaq. Ona görə ən yaxşısı biz padding yox. Belə sıfır eləyək. Margin də yox. List A-nın daxilində padding verək. Padding top 10 piksel. Və belə olan halda çox gözəl bir istədiyimiz tərz olur. Yuxarıdan bura kimi. İndi biz bunun height'ını da artıracağıq. Height 30 piksel versək tam məncə oturar. Bəli, istədiyimiz kimi 30 piksel və bu artıq istədiyimiz tərz alıb. Gəlin belə eləyək. Gəlin bu URL list A yazısına, yəni üzərinə mouse-la gələndə ona bir rəng verək. Yəni background color, yəni bunun üzərinə gələndə background color, gəlin black verək. Yəni arxa fon bunun üzərinə gələndə black. Görürsünüzsə, əgər sağdan bir balaca məsafə var, gəlin o məsafəni də buradan çıxaraq padding vermişdik. Yadınızdadırsa, burada padding right vermişdik. Biz o padding right'ı çıxarırıq və burada width 240 piksel edirik. List A-da margin yox, padding right və buna 15 piksel demişdik də, səhv etmirəmsə. Burada da artıq width-i 100 yox, tam olaraq 225 piksel verir. Yəni artıq ölçüsünü bilirik. Və görürsünüzsə, çox gözəl bir effekt əmələ gəldi. Yəni belə bir şey. Çox gözəl. Artıq bura kimi etmişik. Bu gallery yazısı falan, bu artıq mən bilən sadəcə yazıdır. Burada works by Henry, bla bla bla, bunlar məncə bunlar da list gedir, səhv etmirəmsə. Bir dənə də list yaradırıq, problem yoxdur. O zaman bunu yaradaq. Center container, top menu, aşağı yazaq. Buna da bottom menu yazaq. Class bottom menu. Ola bilsin ki, video çox uzun olsun. Məndən asılı olan bir şey deyil. Tez-tez də edə bilərəm. Lakin heç nə başa düşməyəcəksiniz. Yəni sizin rahatlığınız üçün çalışıram məndə olsun ki. İlk öncə URL list yaratmamışdan öncə bir dənə ha verim, yoxsa yəni başlıq olsun. Ha 3 məsələn gallery buna gəlin style verim, yəni əlavə bir də onun üçün class ayırmayayım. Width 120 piksel məsələn. Daha sonra nə verə bilərəm buna? Hələlik belə 120 color verim bir də. Black
hələlik black qalsın. Nəyə görə arxa fonu hələ ki qaradır bunun. Və gallery black. Və bunun adını URLs yox. B, yəni bottom URLs, yəni belə qalsın. Bunun ölçüsünə bir dənə baxın. Gallery yazısının ölçüsünə baxırıq. Görürük ki, aha, height verməmişik deyə. 30 piksel. Çox olmadı yoxsa? Normaldır. Normaldır. Float da versək, lap yerinə düşəcək. Mövqeyini biləcək. Float left, margin 0. Mən adətən bunun daxilində yazıram, yəni bu Chrome'un və ondan sonra istədiyim tərzə alıram. Gallery, padding top olsun. Padding top, məsələn 10 piksel. Normaldır, lakin height'ı azaltmaq lazımdır bir balaca. Ki 25, bunu da azaldaq, 25, 10 yox, 5 piksel olsun. Daha səliqəli görünsün. Kopyalayıram bunu və bunun daxilinə əlavə edirəm. Məncə artıq əladır. Okay. Bunun daxilindəki colorları yığışdıracağım. Çünki bizə artıq səhv etmirəmsə ehtiyac yoxdur. Ehtiyac yoxdur buna. Bunu buradan yığışdıraq. Bunu da buradan yığışdıraq. Bunu da buradan yığışdıraq. Bu da geçsin. Əla. Və gəlin arxa fon şəkli tapaq bunun üçün, yəni şəkil tapmamışam. Ya da gəlin tapaq, ən yaxşısı tapaq. Komikslərdən olsun. Məsələn, buradakı flash'dır. Burada da olsun, məsələn, mənim sevdiyim Superman wall paper. Yaxud da ki cover for Facebook olsun. Onlar adətən yəni yaxşı olurlar. Ölçüləri falan normal olur. Buradan ya da ölçülərini belə götürürəm bunu elə. Daha sonra özüm ölçüsünü verəcəm. Save image as background bottom. Gəlin bunun ölçüsünü özümüz seçək. Təxmini bu boyda, yəni bizə lazımdır. Fərq etmir, yəni bu ölçünün necə olduğunu, harda olduğunu sadəcə olaraq nümayiş üçündür. Və bunu yaddaşa veririk. Bunu varaq. Superman background SP. Və bu spec əlavə edirik faylı bura. Ondan sonra yəni bu olana həmin o bottom menünün, yəni arxa fon şəklini artıq biz verə bilərik. Yəni bottom menu və
background. Eğer köhnə dərslərə baxmısınızsa, o zaman bilirsiniz ki, background image necə verilir. Bilməyənlər üçün sadəcə olaraq URL və URL-ın daxilində sp_back_png yazılır. Yəni Superman background png. Əgər fikir verirsinizsə, repeat, yəni olunub yenidən başlayıb, yəni şəklin uzunluğu bu qədərdir və o yenidən başlayır. Biz isə onu istəmirik yəqin ki. Biz bottom menyuya heç aid verməmişik. Width, gəlin onu tez bir zamanda həll edək. Width 100%, height verək 120 piksel məsəl üçün. Məncə float left verək. Məncə 120 piksel çox oldu. Yəni mənə görə bu çoxdur. Sizi bilmirəm. 70 piksel. Əla. 70. Əla. Superdir. 70 piksel və float vermədim yenə burada. Float left. Float left ona görədir ki, yəni məsələn bu şəkil biraz sola keçsin ki, bu gəlib düşsün bunun altına, bu bura. Yəni yerlərini təyin etməkdə float left. Burada color sözü hələ də yazılıb. Yəni heç kim sanmasın ki, yoxdur. Onun yəni colorunu dedim dəyişəcəm sonra. Color black vermişik. Biz rəngini ağ edək, white edək. Yəni görünsün deyə. Və biraz mövqelərini artıq göstərim. Margin left. Məsələn 30 piksel. Margin top. Bunun özü 30 pikseldir. Hesab edin ki, bir 20 piksel yuxarıdan aşağı düşsə normal olacaq. Float left vermişəm. Margin 0 etmişəm burada. Margin left 0. Margin right olmalıdır burada 0. Right. Margin bottom. Əla. Yəni margin left-də verək. Margin left-də margin left vermişəm. Nəyə görə işləmir? Margin top. 2 dəfə margin left vermişəm. Yəni səhv mənim səhvimdir burada. Belə. Əla. İndi isə arxa fon şəklini necə düzəldə bilərik ki, yəni təkrarlanmasın. Bu listə gedir, çıxır. Ki, bizə list lazım deyil. Bottom menu. Yazırıq onun üçün background repeat səhv etmirəmsə X olmalıdır. Ona non background mən repeat'ə no repeat verək. Non yox, no repeat. Background no repeat. Bunu salıram bunun daxilində. Və background attachment background position center background origin səhv etmirəmsə ya origin olmalıdır ya origin deyil, background allign. Bunu bu ortadakı şəklin istəyirəm uzun olsun biraz, yəni tam otursun bizə lazım olan cover background size yadıma düşdü. Və bu 2 dənəni də bura əlavə edirik. Background position center verdik ki, bu tam ortaya otursun və background size verdik ki, cover
yani tam uzunluğuna, yani bunun daxilində nə, yəni en nə qədərdirsə o qədər də olsun. Keçək indi isə bu menü yazısına. Biraz o background URLs və ona width veririk. Hansı ki width təxmini götürək ki, bunun ölçüsü biz vermişik ki 1200 pikseldir. Bu ortadadır və bunun təxmini pikseli hardasa ola bilər ki, yəni 500 pikseldir. Tam dəqiq deyə bilmərəm. Background color verək gəlin. Background color bu rəng olsun və padding yığışdıraq. Buradan padding 0 və margin də yığışdıraq. Buradan margin də lazım deyil bizə və bu bir URL-sin daxilində olan hansı ki listlərdir, həmin onların da gəlin list style-ını yığışdıraq, yəni heç bir nöqtə falan olmasın. Background position, yox, background yox. Float left və bunun width-ni, yəni uzunluğunu, yəni enini daha doğrusu verək. Məsələn, olsun 100 piksel təxmini. Sadəcə olaraq yoxlamaq üçün ki, bu necə olacaq. 100 piksel məncə normaldır 100 pikselə görə və bu 100 pikselin daxilinə uymadığına görə səhv etmirəmsə belə olub. Bir dəqiqə indi araşdıracağıq nəyə görə bu. Float left width 100 piksel vermişik URL-sə. Biz URL-sə yox, listə verməliyik bunu. List yəni. Və əla. URLs bizdə artıq height-ı yoxdur deyə o pozisiyasını da tapa bilmir. Biz height-ını gəlin bunun 40 piksel verək. Və float da bitirib left. Əla. Çox super. İstədiyimiz yavaş-yavaş artıq alınır və bunun daxilində olanları artıq yerləşdirmək lazımdır. Gəlin bunu top verək, margin top bir təxmini adresa bir 20 piksel. Yəni nəzərinizdə olsun ki, margin 0 verəndən sonra ondan əvvəl məsələn margin 0 vermişsiniz və daha sonra margin top vermişsiniz. Bəzən olur ki, o götürmür, yəni margin 0 nəzərdə tutur və qeyri birisini artıq nəzər yetirmir. Onu yəni nəzərinizdə olsun ki, əgər margin verib sonra görürsünüz ki, yoxdur, narahat olmağa dəyməz. Color white verdim, lakin color white işləmədi bu listdə nəyə görə? Biz bunu A-nın daxilində, əgər fikir versəniz, burada A, yəni linkin daxilindədir. URLs, list və A. A-ya biz ilk öncə text decoration veririk və buna non, float, yəni float right verək və float right səhv etmirəmsə, çünki yox, float left elə. Float left məsafədə var aralarında. Text color verək, yəni textin rəngi, nə rəngi olacağı da white və biraz da ortaya çəksək məncə yaxşı olar. Burada margin top 20 yox, artıq 30 piksel versək məncə yarayacaq. Yaramadı. 25 piksel demək ki. 25 piksel. Balaca da üstdən 26 ya 27 olacaq, yarayar. 27. 27 ya da 28 piksel tam bunu məncə 27
normaldır yoxsa 28 olsun. Yox və margin left verək. Bayaq ki, yəni şəkildə bu tam ortadadır. Fikir verirsinizsə. Margin left hardasa bir 100 piksel. Bir balaca ortaya lazımdır. Bizə çox ehtiyac duymuram. Məncə yetər. Və bunların sağ tərəfində olan bu, yəni biz də onu verə bilərik. Yəni baxaq, listlər verilir və listin border, yəni biz keçmişdik ki, border yəni count verir. Border right veririk və bu border right-a fikir verirsinizsə axırıncı da yoxdur. Border right solid solid 1 piksel white və məncə artıq biraz width-ni azaltacaq. Width-i azaldaq. Ehtiyac yoxdur bu qədər uzun width olmağına. 60 piksel. Yəni bunun daxilində bu yazıları mən dəyişmirəm. Yəni bir də ehtiyac duymuram burada gallery, tribute falan yazmağa. Artıq bir şeydir. Yəni vaxt aparacaq məndən onda. Siz də artıq yəni videoya baxmaqdan bezib fırladacaqsınız qabağa. List width 60 piksel verdik. Border right verdik. Buna solid 1 piksel white verdik və əla. Bir problem ondadır ki, yəni bunların bu hissələrindən məsafələr qalır. Yəni o məsafələri biz 60 da məncə çoxdur. Yəni azaldaq bir 50 piksel eləyim bunu. Margin right, yəni sağ tərəfdən olanları artıq bir təxmini 5 pikselə yaxın məsafə ayıracaq və istədiyimiz tərzdə alınır. Yəni burada olan kimi bir 5 piksel məsafəyə ayırır və sonuncu da yoxdur. Burada bir trük var. İstəsəniz məsələn o gedib listlərin lap axırıncıda məsələn yaza bilərsiniz, style verə bilərsiniz və yaza bilərsiniz ki, border right none. Mənsə last yəni ən sonuncu olanında child border right none. Sadəcə olaraq bunun axırıncısında border right-i yığışdırdım. First child var, last child var. Yəni onda. Bu ortada olanı biraz da ortaya çəkək. Yəni tam biraz dedim səliqəli olsun, yəni təxmini görünüşü əla. Və ən sonda olan back to home butonu var burada. Biz o butonu sadəcə olaraq A hərfi, yəni link verməklə etsək daha yaxşı olar. Buna heç bir yer göstərməyək və back to home yazılıb. Orada biz də yazaq back to home. Və bunu style'ını veririk. Style float əvvəl, yəni sağa çəkək, bunu tam sağda olsun və width verək buna təxmini 200 piksel. Text decoration-ını, yəni bunun altdan xətt getməyini istəmirəm mən və rəngini ağ rəng veririk. Əgər burada yazılanları başa düşmüşsə, tutoriallarda yəni baxa bilərsiniz. Buradadır. Yəni bunu background-u verək ki, görünsün nədir bu. Yoxsa biz onu görməyəcəyik heç vaxt. Orada olduğuna görə. Background color. Bu rəng. Biraz bunu aşağı salım. Margin top. Haradasa bir biz listlərdə vermişdik təxmini
Yəni bu URL-da vermişdi margin top 28 piksel. Bizdə təxmini burada 20 piksel, 28 piksel veriləcək. İlk öncə 20 verək. İndi isə yəni 30 verək. Öncə eyni. Təxmini eyni boydadır. 28 piksel edin ən yaxşısı. Tam istəyimizə uyğun olsun. Background-u yığışdırıram. Yəni bilin ki, yazı burdadır. Yəni heç bir itkisi yoxdur. Yəni bu yazının yerində qalır. Və ondan sonra bizə lazım olan bu orta qalıb. Gəlin ilk öncə şəkillər Henry Miller'in təxmini kitablarını books yaza bilərsiniz və yaxud da böyük mən books yazmıram. Alman dilində artıq yazılıbdır mənim üçün. Və baxaq görək burada olanları tapa biləcəyim təxmini. Yəni mən vaxt ayırmayım ən yaxşısı. Bunun şəkli çox balaca olsa da artıq yəni bir yazıram bura, bir də ona vaxt ayırıb, yəni ad vermək falan. 2 save image. Çox maraqlı kitablar yazır. 2 yəni internetim zəif deyil. Heç kim düşünməsin ki, internet belə zəifdir. Yəni göstərim mənim internet sürətimdə. Speed test açılana kimi. Save image as üçüncü şəkil. 1, 2, 3. İkinci şəklimiz yüklənmir. Bəzən olur hansısa şəkil yüklənmir. Üçüncü şəkli tapaq. Məncə bu rəssam da olub. Nəsə, belə gözəl qeyri-adi şəkillər çəkib. Save image, 4 yazarım buna. Artıq 1, 3, 4 var bizdə. Əlavə etdik. Səlqəyə salsın. Və bu açılar. Burada yəni internet sürəti çox superdir deyərdim. Lakin bu saytın yəni özündən asılı olur. Çox vaxt məsələn açılmır falan. Yəni bu açılsın. Təxmini göstərim. Biraz da dərsdən ayrılıb, biraz maraqlı olsun sizə də. Gördüyünüz kimi 100 megabit sürət 105-ə kimi qalxır. Yəni internetin sürəti hal-hazırda elə budur. Baha deyil, yəni hal-hazırda Almaniyada 30 evro buna ödəyirəm. Çox superdir. Bir faylı məsələn deyim ki 30 GB və yaxud da 40 GB faylı hardasa 10 dəqiqəyə, 15 dəqiqəyə yükləyirəm. Bu upload sürəti, yəni nə isə yükləməkdə çox azdır, daha doğrusudur. Nəsə, qaydaq dərsə vaxt bilirəm video çox uzun oldu. Arxa fonu tapdıq və biz bu bottom menyudan sonra başqa bir div açırıq və bu div artıq bizim center container artıq varımızdır, center container content container, yəni daxilində olanlar və content containerin daxilində ilk öncə bunu width-in height-ını yığışdırım. Content container və bunun background color-ını buraya veririk. Width, height verəcəyik. İndi buna 100% width. Height təxmini bura təxmini olar 120, buna vermişiksə
Am, Təxmini olar haydı olar 70 olsa bura kimi 300-400 piksel olar. 400 piksel və 400 piksel və height float həmişə kimi left verirəm mən. Right da verə bilərsiniz, amma mən left verəcəm çünki daha yaxşıdır. Məncə super. Məncə əla. Və bunun daxilində artıq başlayaq bunları yerləşdirməyə. İlk öncə bir dənə də div yaradıram və class verirəm. Books təxmini, yəni kitabları bunun və bunun daxilində artıq 3 ədəd list yaradacam və nəyə görə bu listi yaradacam onu da indi göstərəcəm. Yenə də səliqəli olsun deyə, yəni yoxsa əlavə, yəni gəlin div yaradaq. Yəni div yaradaq. Bu bir yəni bu content B content, yəni bu content və hamısını eyni class verib sonradan ID ilə nəyisə ayırmaq istəsə ayıra biləcək. Və üçünün də daxilində image var, yəni source file birinci şəkil kopyalayaq bura kimi. Bunu da bura 1, 2, 3 və bunlara width height verəcək indi. Təxmini bunun altından yazılar gedib. O yazıları hələ belə göstərəcəm. Yəni abstract yazıb daha sonra break təxmini veriblər və yaxud da mən demişdim, yəni onu PHP-də yazandan sonra biz yəni onu ehtiyac duymuruq daha sonra break yazmağa, çünki artıq özü onu verir break-i və ona ehtiyac duymur. Burada olan linkdir, buna da vaxt ayırmayacağım, sadəcə olaraq buradakiləri kopyalayıb bunların altına salım geçsin. Və indi bir gülməli bir şey əmələ gəlir, çünki bu 4. Çünki bu ölçülər uyğun deyil və bunlar yəni ilk öncə books tam ortaya salın. Books width burada 100% verirəm və height'ını bunun təxmini 200 piksel verəcəm. Və float left indi yaddan çıxmasın ki tam ölçünü ala bilsin, yəni nə qədər ölçüsü olarsa. Bu şəkillər yəni onlar da düzələcək. Yəni ilk öncə yəni buna background color verim, bilinsin nə iş görürük. Gördüyünüz kimi 200 pikseldir. Gəlin biz onu ortaya salaq. Margin top verərək bir balaca 100 piksel və əla. Ondan sonra book content və bu book content'i də float left ilk öncə veririk və margin left, yəni soldan bunlara məsafə verək, məsələn olsun 50 piksel hərəsində. Width verək buna təxmini 200 piksel. Height da olsun, məsələn bunun height'ı qədər 200 piksel. Və belə bir şey yaranır. Bu bunun 50 piksel, yəni bura kimi
Gəldiyinə görə. Daha doğrusu biz buna 200 piksel vermişik. Biraz da artıraq bunu. Ta width biraz daha çox olsun. Və 3 dənədir. Üçündə də 400.200 eləyir. Bizə lazımdır 3 dənə olsa. 300 olsa daha yaxşıdır. Və indi isə şəkillərin ölçülərini verək. Şəkillərə gəlin hamısına class adını qoyuram. Images və hamısının klassını eyni edirik. Images. Okay. Və bunların width'ini hamısını eyni edəcəm. Yəni biri böyük, biri balaca olmasın deyə height-da eyni edəcəm. Width. Və bu width-i təxmini yox, gəlin elə 200 piksel edək. Height-i olsun 150 piksel. Çünki bizdə orada yazı da var, aralarında məsafəcəmiz olsun. Bu nəyə görə etmədi? 200 piksel. Aha. Bilmirəm niyəsini, amma bunlara klassları deyəsən yaddaşa bilməmişəm. Çox qəribədir. Və float left verim. Səbəbini bilmirəm, lakin burada məsələn bu image-də class verilir, bunlarda isə class göstərmir nədənsə. Nədə səhv etmişəmsə, class göstərmir bunların image. Biz klassı şəklə yox, konteynerin daxilində vermişik. Buna və buna yox, buna. Save və istədiyimiz tərzi aldıq. Buradakı şəkildəki kimi də, yaxud da buradakı şəkildəki kimi bunu da cover eləyirik. Onu da eləyək. Origin green container, background image, object fit, cover edək və sərgəli maral bir təxmini belə alınır. Margin top verək bir balaca yuxarıdan məsafə. Margin top məsələn 10 piksel olsun. Ehtiyac yoxdur. Ehtiyac yoxdur nəyə görə? İndi yadıma düşdü ki, yəni bu background color artıq burada olmayacaq. Buradan çıxmalıdır bu. Bu yazılar nəyə görə bunun? Yazılar sağa ona görə keçir ki, biz yazıları ən yaxşısı gəlin paragrafın daxilində verək. Və görəcəksiniz ki, artıq biraz dəyişikliyi var. Və buradan P-ni açırıq. Dediyim kimi biraz səliqəli olsun deyə bunları sağa və bu əla. Paragraf verəndən sonra bir balaca aşağı düşür. Biz buna style veririk. Width 100% edək ki, yəni tam olaraq aşağıdan başlasın. Yəni float left və yaxud da ən yaxşısı gəlin bu şəkillərə float verməyək ki, o yazı da bizdə tam onun yanına düşməsin. Yoxsa baxaq bir görək necə alınır. Yazı da onun yanına düşmür və
biz bu gəlin qaytaraq style'ı, color vermək yaddan çıxmasın. Da ehtiyac yoxdur buna. Buna da ehtiyac yoxdur. Bunun daxilində olan bu contentin daxilində olanların coloru white olsun təxmini. Bizdə qaldı artıq bottom menu. Yavaş-yavaş sona çatırıq. Yəni bu video biraz uzun oldu. Lakin yəni bunun qısa yolunu kimsə bilirsə edə bilər. Yəni heç bir narazılığımız yoxdur. Bottom container və bottom container və bu bottom containeri biz daxilində yazı yazaq. Bu şəkli qoymayacağım. Yəni istəyən sadəcə olaraq image yaradıb float right verəcək və float right verəndən sonra məsafəni margin right verəcək. Lakin text allign center versə ola bilsin ki, uyuşmasın. Yəni ola bilər ki, uyusun, tam olaraq center otursun. Sadəcə olaraq bunun daxilində belə bir text yazım nə gəldi. Yəni break and developed by Rustam adı. Yəni mən develop etmişəm. Bir işarə olmalıdır, səhv etmirəmsə. Kompanyanın işarəsini axtarım. Tapdım. Kimsə Mac istifadə edirsə, sadəcə olaraq Alt G, yəni G hərfini vuraraq develop by yazısını verə bilər. Yəni buna ilk öncə float right verək. Float right və float left veririk ilk öncə left. Bunu biz burada yox. Yəni bu div content container, yəni bunun ortada olanın yox, ondan aşağıda olanın daxil edəcəyik və deyəsən çox getdim. Center containerin daxilində. Bəli. Və buna gəlin ilk öncə text align center verim. Text align center. Padding top verəcəm ki, bir balaca yuxarıdan təxmini 10 piksel və height artıq bilmirəm height nə qədərdir. 200 piksel təxmini verəcəm. Bilmirəm lakin nə qədər olduğunu. Background color versəm bilinəcək. Background color brain verək. Çoxdur. Yəni azaldaq bunu. Məncə 100 piksel olmalıdır, çünki yox, yanıldım. 90-dan da keçdik 80 pikselə. Deməli buna 100 yox, artıq 80 piksel vermək lazımdır. Ümumilikdə 90 pikseldir, bəli. 90 olmalıdır deyirəm. 80 pikseldə ümumidir. Yəni paddingə görə biz 80 verdik, padding olmasa 90 verəcəkdik height. Buna width verməliyik. Və width 100%. Buradan color'ını kopyalayırıq. Background color'da istədiyimiz rəngi aldı. İndi bir dənə qaldı. Color bunu da vermək ki, tam olaraq biz istəyən olsun. Və
Bu da bu təxmini Henry Miller'in saytı. Hover effektlə, bu hover effektini siz bunlara da verə bilərsiniz. Məsələn, gəlin belə deyək. Bu menyu 1, 2, 3 yazılan, yəni burada BURL's'in hover effekti, BURLs bir daha BURLs list hover text decoration underline olmalıdır. Underline. Və gördüyünüz kimi belə bir effekt yaranır üzərinə gələndə. Bu gallery'dir, yəni hal-hazırda daxil olduğunuzu göstərir. Siz buna font da verə bilərsiniz, lakin mən vermirəm. Yəni sadəcə olaraq təxmin et onsuz da. Yəni bunun mənası yoxdur ki, buna əlavə şeylər edilsin. Bunların məsafəsini işləyə bilərsiniz. Şəkli sala bilərsiniz A-nın içinə, yəni bunun linkin içinə və istədiyinizi ala bilərsiniz. Belə, bugünkü çalışmanı ilk öncə çalışardınız özünüz edəsiniz. Bilirəm 1 saatdan çox video getdi, lakin yenə də deyirəm, məndən asılı olan bir şey deyil. Gərək ki, hamısını izah edəm, hamısını başa salmaq lazımdır ki, siz də bunu edə biləsiniz daha sonra. Bu faylı siz artıq videonun altında da linkdə yerləşdirəcəm. Yəni burada işlətdiyim bütün hər bir şeyi siz artıq videonun altında şərh bölməsində də, yəni qısa məlumat bölməsində yerləşdirəcəm linkini və siz də həmin o linki üzərinə vuraraq yükləyə bilərsiniz. Yəni bütün bu fayllar daxil olmaqla. Təşəkkürlər videoya baxdığınız üçün. İnanıram ki, az da olsa kömək etdim. Təşəkkürlər.